Şair Rövşən Nurzadənin atasının yazdığı Salam oğlum şeiri. Salam oğlum, salam oğlum. Vətənə arxa duran qəhrəman. Daş altında düşmənə qan udduran qəhrəman. Sən bu xalqın əbədi tarixində qalmışsan. Şuşanın göylərindən cənnətə yol salmışsan. Salmışsan ürəklərə sonsuz məhəbbət şəhid. Bu yalancı dünyada mütləq həqiqət şəhid. Elə bil ki, Babəksən yağı döyüşlərində, Qarabağ savaşında, Şuşa döyüşlərində. Canla zarafat olmaz, cəsarətin bəllidir. İndi sənin balaların, anana təsəllidir. Təsəllidir atana təbəssümlü şəkillər. Sən şəhidsən, şəhidlik əbədilik deməkdir. Vətənə sarılmaq da bir məhəbbət deməkdir. Mən də şəhid olardım, o məndən başlasaydı. Sənə Tanrı deyərdim oğul, Tanrı bağışlasaydı. Sağ ol.